Rəşad Dağlının doğum günü onsuz belə qeyd olundu. Xəbərə keçməzdən öncə kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Həbsdə olan meyxanacı Rəşad Dağlının oğlu Yusif atasının 39 yaşını qeyd edib. Milli Az Teleqraf Koma istinadən xəbər verir ki, Yusif Instagramda video paylaşaraq, "Bugün atamın ad günüdür, həmişə atamla birlikdə qeyd edirdik. Amma indi biz şamları onun üçün söndürəcəyik. Atam, 100 yaşa, yanımıza tez qayıt. Allah bizə kömək olsun" deyə təsərrüflarını bölüşüb. Qeyd edək ki, Rəşad Dağlı kimi tanınan məşhur meyxanacı Qaradağ rayonu Löhbətən qəsəbəsində qonşusu 43 yaşlı İskəndər Mehdiyevi qətlə yetirib.